Qarşıdan üçün çatmadım. Abi bir torpaq verərdiz. O da başımı qatardım. Bilmem, saytımı nəsə. Qayıtdı kısa bir kanka dedi ki, sən korsan, abi kişidən sən. Kor sənsən, sənin vicdanın kordur ki. Sən dövlət üçün, vətən üçün canını qoymuş bir igidə sən kor deyilsin. Mən onu idmam etmem. Mən korum deyişim, yaşamayayım, özümü öldürüm mü? Dedi, yox, hey, zaman var, zaman lazımdır. Nəsə, davı ilə dedi, verəcək. Tovuz aşağı güçlü bələdiyəsində yaxınlaşam deyib, 2 sür gözləməlisən. Sənətləri nazirliyə vermişik. Kanalımıza Tovuz rayonundan müraciət edən Qarabağ müharibəsi qazisi Bəhman Musayev bildirir ki, 2020-ci ildə vətən müharibəsi zamanı yaralanaraq iki gözünün görmə qabiliyyətini itirib. O əlavə edir ki, Tovuz rayon icra başçısı Məmməd Məmmədova müraciət edərək ona yaşadığı kənddə kiçik obyekt tikməsi üçün bir sot torpaq sahəsi verməsini xahiş edib. Vətəndaşlar iddia edir ki, başçı buna etiraz edib və sən korsan, sənin gözün görmür. Sən obyekt işlədə bilməzsən deyə alçaldıcı sözlər deyir. Qazi sözlərdən təsirləndiyini, hətta intihar həddinə çatdığını bildirir. Şikayətçi ölkə rəhbərliyindən ona yardım edilməsini xahiş edir. Qoğlu, Tovuzdan aşağı küçükçən sakini. 2019-dan Həqiqə Həbi Qılıç kimi xidmət eləmişəm. 27 sentyabrdan döyüşlərə başladıq. Sentyabrın 27-sində döyüşlərə başladıq. Füzuli, Xocavənd. İstiqamətlərdə döyüşə başladım. Noyabrın 4-ü Xocavənddə yaralandım. Hal-hazırda problemim 2021-ci ilin hərbi qospitaldan Tovuz rayonuna gəldim. Malicəm qutardı. Və icra hakimindən xahiş elədim ki, icra hakimiyyətindən İmamət müəllimə xahiş elədim ki, mənim evdə sıxırlam. Tovuz rayonu icra hakimiyyəti İmamət müəllimə xahiş elədim ki, mənim evdə sıxırlam. Və mənə göz qarına bir sot yer verərdiniz. Mən evdə olub çay içimi, nəsə tikərdim, başımı atardım. Dostlarımı da tanıram ki, zəng eləməyə ki, gəlin mənə aparın. Nələrdir, peşmaçıma çörək budanım, gidişkən uşaqlardır. Xahiş elədim ki, icra hakimiyyəti abi bir torpaq verərdiniz. O da başımı atardım, bilmem, çay içimi, nəsə. Qayıtdı qısa bir kanka dedi ki, sən korsan, abi kişidən sən mi? Deyim, sən nəsə? Korsan, abi kişidən sən mi? Şimdi, deyim, mən onu idmam etmem. Mən korum deyişim, yaşamayayım, özümü öldürüm mü? Dedi, yox, hey, zaman var, zaman lazımdır. Nəsə, davı ilə dedi, verəcəyik, yaxırda dedi, verəcəyik. Məsələn, indi hal-hazırda ki, Tovuzdan aşağı güçlü bələdiyəsindən yaxınlaşam deyib, 2 sür gözləməlisən. Sənətləri nazirliyə vermişik. Deyirəm, hansı nazirliyə vermişsinizsə, deyərsiniz, mən ona xahiş edeyim, o biraz tezləşdirirsin. Nazirimizin adını demir. İndi mən məcbur edib çəkişlər eləyim və gedim nazirin qabağında öz bildirişlərimi, öz aksiyamı, etirazlarımı bildirim. Mənim hər şey məcbur edir. Və fikrimdə o şeyimizi hakimiyyət qabağında özümü yandırım, onda da deyəcəklər ki, baş çatmırdı, dəliydi. Yəni, dəli də deyirəm. Sonra mən özümü yandırsam, icra hakimiyyətinin qabağında deməsinlər ki, başı işləmirdi, dəliydi. Yəni, dəli zat deyiləm. Sonra Prezidentimiz İlham Əliyevdən xahiş edirəm ki, mənə köməkdarlıq eləsin və bizim rayon icra hakimiyyətinə bildirsin ki, mən yol qırağına bir sot yer istəyirəm, çox yox, bir də sot yer istəyirəm ki, mən evdə sıxılmayayım. Vaxtınız xeyir olsun. Deməli, gördüyümüz qazi qardaşımız 44 günlük Qarabağ Vətən Müharibəsinin Füzuli Xocavənd istiqamətində döyüşlərində iştirak etmiş və ağır yaralanmış, hər gözünü itirmiş Tovuz rayon aşağı qusur kənd sakini Musayev Bəhman Natiqov oldu. Deməli, qardaşımız 2021-ci ildən Tovuz rayon icra hakimiyyətindən və deməli kənd bələdiyyə sədrindən xahiş və tələb eləyir ki, ona deməli bir sot torpaq yeri verilsin. Və demək olar ki, 2 il ərzində bu qardaşımızı get-gələ salırlar. Gah deyirlər ki, sənədlər hazırıq. Gah deyirlər ki, vermirik. Elə vəziyyətlər olur ki, indi qazi qardaşımız yəni çəkinir bəzən, yəni cümlələri tam qura bilmir. Qardaşımız yəni ona görə ki, biraz fikirlidir, son zamanlarda özünə intihar eləmək istəyir. Səbəb odur ki, hər dəfə gedir bələdiyyə sədrinin yanına, bax, bəzən bələdiyyə sədrini işçili vəziyyətdə görür iş vaxtında, öz əyləncəsindən qalmır. Gəlir icra hakimiyyətində, icra hakimiyyətində də qazi qardaşımıza yəni belə bir söz deyilib ki, sən korsan, neyin isən o yeri? Yəni bu şeylərdən qardaşımız yəni pis vəziyyətə düşüb və özünü intihar eləmək istəyirdi və mən də dərhal qazi qardaşlarımıza məlumat verdim ki, bu qazi qardaşımızı intihardan çəkindirin və ona kömək olun. İndi gəlmişik, yəni Bakıdan gəlmişik bura bunun problemi ilə bağlı maraqlanmağa. Yəni digər qazi qardaşlarımız da yəni həqiqətən təsdiq edir ki, yəni belə bir problemlər var və həlli yolunda çalışmırlar. Qazi qardaşımız da ölkə rəhbərindən xahiş edir ki, Cənab Ali Başkomandanımız 10 milyon xalq qarşısında dəfələrlə çıxış edib ki, şəhid ailələrinə, qazilərə İstər dövlət və özəl deməli təşkilatlarda, yerlərdə diqqət qayğı göstərilsin. Hər zaman onlar önə çəkilsin. Bu günləri əslində çox təəssür olsun ki, onlar önə yox, arxa plandan da arxa plana çəkilir və hətta onları təhqir etməkdən də belə çəkinmirlər. Tovuz rayon icra hakimiyyəti ilə də bağlı onu demək istəyərdim ki,
Onlarla Tovuz rayonunda qazilərimiz var ki, rayon icra hakimiyyətindən və adiyyatı strukturlarından şikayətçidirlər. Və ondan şikayət edən qaziləri və yaxud şəxsləri, döyüşçülərimizi çağırırlar. Yəni, niyə məktub yazmışsan və yaxud da nədir sənin tələbin, xahiş eləm yazma, alacı deməli təkliflərlənir, pul təklif edilir, nəlim, şirinləşdirici təkliflər olunur ki, ölkə rəhbərinə şikayət olunmasın. Qardaşımızın da deməli şikayəti olunub, şikayət də gəlib ki, yəni adət üzrə göndərəcəyik, amma çox təəssüf olsun ki, Tovuz rayon icra hakimiyyəti bu yuxarı rəhbərlikdən gələn məktuba da, verilən tapşırığı da belə hətta yerinə yetirməkdən açıqca boyun qaçırdır. Digər qazi qardaşlarımızla danışar, onlar da yəqin ki, sözlərini deyərlər. Amma bu sırf bizim qazi qardaşımıza, sən korsan, neynisən dediyi sözə görə mütləq şəkildə Tovuz rayon icra hakimiyyətinin başçısı və adiyyatı şəxslər mütləq şəkildə cəzalanmalıdır. Cəzalanmalıdır ki, onlar növbəti belə səhvlərə yol verməsinlər. Hansı ki, 30 ildir Qarabağ torpaqları işğaldaydı və o işğala son qoyan igidlərə qarşı belə laqeydsiz münasibət, belə yuxarıdan aşağı baxmaq, belə təhqir eləmək, onları cəmiyyətdə adaptasiya eləmək və onları cəmiyyətdən kənarlaşdırmaq olmaz. Onları sevindirmək lazımdır. Bax, qazi qardaşımız deyir ki, gedirəm icra hakimiyyətinə. Bəzən baxıram ki, indi tez tələsi eləmək şey olmur da, məsələn, zaman keçir. Amma qardaşımız deyir, dəfələrlə getmişəm, laqeyd münasibət göstərirlər, qapının ağzına qarşılırlar. Get neynisən ilə, nəni, bəzi qazi qardaşlarımıza deyirlər ki, ölkə rəhbərliyi bizim əlimizdən bütün səlahiyyətləri alıb, bizim heç nəyə səlahiyyətimiz yoxdur. Şəxsən mənim özümə də deyib, Tovuz rayon icra hakimiyyətinin başçı Məmmədov, deyir ki, bəs ölkə rəhbərliyi mənim bizim səlahiyyətlərimizi alıb, biz heç nə eləyə bilmərik. Nətə eləyə bilməz ki, Tovuzun demək olar ki, yəni, hal-hazırda rəhbəri budur, ölkə rəhbərinin səlahiyyətli nümayəndəsi budur, hər şey onun əlindədir. Tovuzda yəni bütün qurumlar ona tabidir, bütün rəhbərlik ona tabidir. Tovuzun rəhbəri odur, nətər deyə bilir ki, mənim səlahiyyətlərimi alıb. Bu üçün həm ölkə rəhbərinə qarşı da burada qara piyar aparır ki, yəni ölkə rəhbəri mənim səlahiyyətimi alıb, biz heç kiməyə heç bir şey eləyə bilmirik. Amma bu torpaq sahələrdir, yuxarı rəhbərlikdən ayrılan artizanlardır, suvarma artizanlardır, yerlərdir, yəni qazilərə diqqət qayğıdır, hamısı talanır. O bunu kim talır bəs? Kim yeyir bunu? Kim dağdır bunu bəs? Vətənin dar günündə fərqi yoxdur. 92-ci ildə 20 yanvar olsun, 2016-sı olsun, 2020-si olsun. Bu günə qədər vətənin uğrunda can verən oğlanı sən yuxarıdan aşağı baxıb təhqir eləməlisən. Kim bu səlahiyyəti verir sizə? Nətə olur ki, bir vətəndaş bir məmuru təhqir eləyən kimi çağırırlar, söhbət eləyirlər, izahatı alırlar ki, niyə təhqir eləmişsən? İndi niyə təhqir eləmişsən? Ay icra başçısı, ay rayon rəhbəri. Rayona süpürcə çəkmişsiniz, rayonda bir dənə iş yeri yoxdur. Nə istəyir qazi? Deyir ki, mənə yer ver işləyim də, işə götürməmsən bu qazini bu günə qədər. Əslində ölkə rəhbərinin tapşırığı var ki, ağır durumda olan qaziləri birinci işə götürməlisiniz. Şəhid ailələrini işə götürməlisiniz. Qanunvericidir. İstənilən dövlət və özəl şirkətlərdə 30% şəhid ailələri, qazilər, fiziki əlillər təşkil eləməlidir. Niyə yoxdur bəs? Niyə bu qazilər bu çöllərdə qalıb? Nə yer vermirlər, nə bir iş qur qoymurlar. Amma başqalarına sata bilirlər. Hər yer sata, talıya talıya getmişsiniz. Nəcə olur bu? Heç dünyanın heç bir yerində elə bir şey görmür ki, vətən uğrunda canını fəda edən oğlana divan tutasınız. Ümumiyyətcə, bildirmək istəyirəm ki, Musa Bəhmanın torpaq istəyi ilə bağlı olan bütün müraciətlər distansiyal qaydalar olaraq, uyğun olaraq aşağı qursu kənd bələdiyyəsinə, ondan sonra Tovuz rayon icra hakimiyyətinin başçısı Cənab Məmməd Məmmədova yazılmışdır. Və bələdiyyə də qeyri-adi dövlət təşkilatı olduğundan öz-özünü maliyyələşdirən bir qurumdur, məlum məsələn. Bugünkü gündə mən belə düşünürəm ki, Bəhman qardaşa torpaq verməmələrinə səbəb bələdiyyə ilkin sənəd adlandırılan bir sənədlə aktlaşdırma ilə bütün torpaqları satıb. Demək olar ki, bəlkə də 20 ilə yaxındır ki, Tofiq müəllimin səfərlərimizə sizin bələdiyyə. O torpaqları da Şahı Quşçudan satdıqları adamlardan almaq qeyri-mümkündür. Ona görə də öz satdıqları torpaqdır, qanunsuz satdıqları torpaqları qanunsuz da ala bilməzlər onlardan. Hər birindən pul alıblar. Və mən buradan səslənirəm Azərbaycan Respublikasının Dövlət Təcrübəsi Xidmətinin Cənab Əli Nağıyevə, Azərbaycan Respublikasının Baş Prokurorluğuna ki, bələdiyyələrlə bağlı olan bələdiyyələrin tutduqları saxta sənədlər, saxtakarlıqlarla bağlı çox dəqiq və dərindən araşdırmalar aparsın. Mən demək istəyirəm ki, Bəhman qardaşımızın problemlərlə bağlı qazi qardaşlarımız danışdılar.
Hacı qardaşımız bir yaxşı nüansa toxundu ki, əgər sizin səlahiyyətiniz çatmırsa, siz niyə o kürsüdə oturmuşsunuz? Bəli, bunun şəxsən mən özüm şahidi olmuşam. Deməli, bir problemlə bağlı mən icra hakimiyyətinin qəbulunda olmuşam. Bəs o, həmən problemi demişəm. O, mən həmən görüşdə olduğum zaman bir şey şahid oldum ki, bir şəhid ailəsi ondan hər hansı bir köməkli istəyirdi. Toğuz rayon icra hakimiyyəti başçısı Möhməd müəllim qayıtdı ki, bəs bizim ona səlahiyyətimiz yoxdur. Necə olur ki, bir həmin o kürsüdə oturasan və sənin səlahiyyətin olmayan və ünvanlandırasan ki, bizim əlimizdən ölkə başçısı tərəfindən səlahiyyətlər alınır, bizim heç bir səlahiyyətimiz çatılır. Yaxşı, mən sizə bir söz deyim. Əgər şəhidimiz gəlir, qazimiz gəlir, qazimiz gələndə mən icradan heç kimi görməmişəm, bu heç öz yerində. Şəhidimiz, Toz rayonuna şəhidimiz gələndə orada icra nümayəndələri görüntü yaradırlar. Bayraq verir və yaxud ilaxirə nə bilim, hər hansı bir şey. Həmin şəhidin atası və yaxud valideynləri hər hansı biri gedir, hər hansı bir şey istəyənlər deyir ki, bizim səlahiyyətimiz çatmır. Ona köməkli eləməyə səy göstərmirlər. Səlahiyyətiniz çatmır, səlahiyyəti çatana deyin, köməkli göstərin. Bugün səlahiyyətin çatmadı, başa düşdüm, sən heç bir şey, mən də məsəl üçün bəzi şeylərə səlahiyyətim çatmır. Amma mən öz ünvanımda, öz belə deyim, əqidəmdə mən çalışıram ki, kömək olun qardaşımıza. Heç mənim özüm də qazim, mən qazi olmasam belə ən azından bu dövlətimizi, vətənimizi, 30 illik həsrətimizi, torpaq həsrətimizə son qoyan igidlərimizə bugün bu laqeyd davranış, bu aşağılayıcı davranış heç bir dövlətdə, heç bir qurumda, heç bir yerdə mən rast gəlmirəm, amma gəlir yenə bizim burada bəzi qurumlar tərəfindən görürük. Cənab Prezidentimiz dəfələrlə vurğulayıb ki, müharibə iştirakçılarına, əllərinə qarşı çox həssaslıqla davranın, onların problemlərini həllində köməklik göstərin. Amma buna baxmayaraq, əksinə bizim problemlərin həllində köməkliyi yox, daha da o problemi daha da böyüdürlər ki, biz onun həllinə çata bilməyik. Bir sot torpaq nədir ki, bələdiyyənin, üzr istəyirəm, icra hakimiyyətinin əlində? Bələdiyyə mənimsədi, nə bilim, neynədi, nağardı, onun öz işidir. O qanunsuz işləri var, o yenə o da bir başqa tərəfdən araşdırılsın. O küçədə bir sot torpaq, 10 metrin 10 metrə torpaq nədir ki, icra hakimiyyəti deyir ki, bizim səlahiyyətimizdə deyil. Niyə, nə tərsin səlahiyyətinizdə deyil? Sizin hektarlarla yerləriniz, obyektləriniz sizin səlahiyyətinizdə ola bilir. Bir sot sən vətən uğrunda canını qoymuş, gözünü vermiş, ayağı olmayan deyir, nə isə görür, nə bilim, nə isə başını qatır. Bu adamın birinci qurum əli heç bir fiziki qabiliyyəti yoxdur. Bugün onu dostu, sinif yoldaşı, əmsi oğlu, dayısı oğlu onu gətirir, harasa gedəndə onu aparır, gətirir. Niyə bunu kimsə öz, belə deyim, kömək eləyə bilir, yəni nə bilim, əl qolundan tutub harasa apara bilir, sən icra hakimiyyəti olaraq bir sot torpağı ona verə bilmirsən, kömək ola bilmirsən. Hətta ona aşağılayıcı söz deyirsən ki, sən körsən, sən nə bilirsən, nə bazaracaqsan o işləməyi. Bunlar, üzr istəyirəm hər kəsdən, bunlar, belə deyim, və Hacı qardaşımız çox gözəl vurğuladı. Biz Erməniyə qan udduran bir təbəqəyik. Cənab Prezidentimizin başçılığı altında. Bizə belə bir davranış olursa, bizə haqsızlıq olursa, bu, belə deyim, bizə haqsızlığı kim eləyər? Davranışı pis davranır. Kim pis davranır? Ancaq Erməni. Ancaq onların dəstəkçiləri. Valla, mən də çox belə heyrətə gəlirəm. Bugün bu qazimiz dəfələrlə şahid olmuşuq. Allah hamısının yardımcısı olsun, ölənlərə Allah rəhmət eləsin. Bir neçə qazimiz özünü yandırdı. Amma ön yargılı oldu bir neçə nəfər, yəni onların işini, içini bilib və belə deyim, onu işıqlandırmayanlar, kimlərinsə tərəfdarı olanlar ki, qazi getdi, özünü yandırdı. Psixoloji problemlər var, bu adamın başından güllə dəyib, gözləri görmür, bu adam hər bir depresiya tez düşən adamdır, yəni bu həssas bir insandır. Sən buna deyirsən, bu özünə qəsd eləməyə, biz bura bir neçə nəfər qazi yoldaşlarımız yığılmışıq, ona təsəlli veririk ki, işdə olmasın, obisi də bu olmasın, amma sən özün yaşamalısan, cavansan. Qardaş,
bu adam özüne qəsd eləməyə çalışır. Bu gün gedib o özünü hər hansı bir xəsarət yetirsə, buna kim cavab verəcək? Bunun valideyni var, bunun nə bilim gözləyəni var. Sən buna elə bir söz deyə bilərsən ki, onun təsəlli verə bilərsən, ona kömək ola bilərsən, nə bilim hər hansı bir şeylə. Yoxsa sən deyirsən sən körsən. Kör o gözləri görməyə bilər, amma kör sənsən, sənin vicdanın kördür ki, sən dövlət üçün, vətən üçün canını qoymuş bir igidə sən kör deyirsən.